Sağlam doğulan uşaqlar xoşbəxtdir. Ölkəmizdə hər il 150 növ qüsuru olan uşaq dünyaya gəlir. Bu sözləri Azərbaycan Uşaq Cərrahları Assosiasiyasının sədri, professor, tibb bilimləri doktoru Ramiz Poloxov deyib. Uşaq klinikaları var, müəyyən əməliyyatlar. Düzdür, bu tam bütün patologiyalar öz həllini tapmayıb. Bayaqlar dediyim, teratoma olmanı artıq belə icra eləmək olar. Sonra onlara beyin dəbəlikləri var. Bunların artıq bətnin daxili korreksiyası mümkündür. Bayaqlar sizə dedim, diafragmal yırtıqlar, o uşaqlar ağır tənəffüs çatışmazlığından doğulur və elə uşaqlarda ağciyərin hipoplaziyası vəziyyəti olur. Elə variantlar var, artıq bətnin daxili bilirik ki, biz proqnoz veririk ki, bu qüsurlar doğulduqdan sonra korreksiya olsa belə bunun ölüm şansı çoxdur. Məsələn, diafragmal yırtıqların özünün elədir, ciyərin inkişaf dərəcəsindən çox şey asılır. Artıq onlara artıq bətnin daxili müdaxilələr var. Düzdür, bunlar hələ tam standartlara oturulmayıb. Əlihdar arada çoxdur, amma bu sahədə işlər gedir. Bu da bir elmin nailiyyətidir. Bizim klinikada yenə dedim, artıq dövrdə bəzi manipulyasiyalar, müvəyyə əməliyyatları demirəm. Dölyanın mayın dəyişdirilməsidir. Bayaq ki, patologiya dedim, kastrasizistə. Bağırsaq keçməzində döl mayının, yanı mayının həcminin azaldılması manipulyasiyasıdır. Döllərdə bəzən ehtiyac olur, əvəz edici qan köçürmə aparılır. Təbii ki, bunlar artıq olur. Amma böyük əməliyyatlar təbii ki, mən hesab edirəm ki, perinatal cərrahiyyə üçün də bir qapı açılacaq, gələcəkdə bizim o sadə işlərimiz olacaq inşallah. Həmçinin professor qeyd edib ki, bəzi infeksiyalar mövsümü xarakteri daşıyır. Lakin qızılca kimi bəzi viruslar var ki, onları vaxtında peyvənd etmək çox vacibdir, deyə professor fikrini tamamlayıb.